İlk əvvəl hamınızı xoş gördük, dəyərli dostlar, dəyərli izləyicilər. Bu günləri binənin mərkəzində sizlərə Talçka yolu deyilən ərazidə gözəl bir dənə 2 otaq, mətbəx, studiya, zalla bir yerdə olan 3 otaqlı tam təmirli bir həyət evini satışa çıxartdıq. Evimiz asfalt yolun üzərində yerləşir. Tam təmir deyəndə içərisində kosmetik işlər var, duzlu kosmetik işlər var, dəyərli dostlar. Amma qiymət də ki, çox münasib qiymətə düşübdür. Düz qiyməti 45 mindən hal-hazırda 37 min Azərbaycan manatına satılır. Asfalt yolun düz üzərində yerləşir evimiz. Pad obyekt ərazidir. Obyekt eləmək də şansı var. Evin həyətinə maşın da daxil olunur, amma dəmir darvaza yeri yoxdur. Kalitka qapı qoyulub, qazı, dövlət şirin suyu, işığı, bütün hər bir şəraiti var. Evimizin bax belə bir qapının ağzında yaşıllıq etmək üçün sahəsi var. Ev belə deyək də, içində yaşayış var. Müəyyən əşyalar evin içində qalacaq, qiymətə daxildir. Evimizin, təkrar edirəm, qiyməti 45 mindən hal-hazırda 37 min Azərbaycan manatına düşübdür. Real alıcılara cüzi də endirim olacaq. Dövlət su sayğacı var. Evimizin həyətini görürsünüz. Rahat bir maşın daxil olar. İstəyən olsa açıb buranı darvaza yeri də qoymaq mümkündür. Bura mətbəx çıxartmaq olar, mətbəxi bu yerdən də etmək olar və yaxud sanitar qovşağını bu tərəfə gətirib buradan əlavə içəridən bir otaq da düzəltmək olar. Evimizin belə bir şəraiti var, qiyməti də çox münasibdir. Aysu xanımın əlaqə nömrələri 055 570 96 40, mənim əlaqə nömrəm 051 558 08 28. WhatsApp-ımız aktivdir. Gəlməmişdən öncə mütləq evimizin videosunu bizə göndərin WhatsApp-dan ki, biz hansı evi dediyinizi tam dəqiq bilək və ona görə rəylərimizi bildirək. Və gəlməmişdən öncə də xahiş edirəm, zəng edin və real alıcılar ciblərinə behini qoyub gəlsinlər. Evimizin bax iç hissəsini görürsünüz. Çox səliqəli evimizin içi var, yaşayışlıdır, hal-hazırda ev sahibi evin içində yaşayır. Mətbəx mebeli zaten evin içində qalacaq, müəyyən əşyalar saxlanılacaq. Onu ev sahibi real yerində danışıldığı halda razılaşmaq olar. Evimizin sanitar qovşağını sizlərə göstərim. Bax, moydadıq mebelinə qədər yığılıb. Duş kabininə qədər hamısı hazırdır. Unitaz, tülpan hamısı var. Qəşəng kafel metlaq olunubdur. Çox da səliqəli bir həyət evidir. Real alıcılar buyursunlar, zəng etsinlər və gəlsinlər evə. Yerində baxmaq tövsiyə olunur. Evimizin zalı çox belə qəşəng, geniş, iri bir zaldır. Gördüyünüz kimi ev havalı evdir, sərin evdir. Çornukatı var evimizin. Yəni iş zəif görülsə də, amma nə iş görülübdür, hamısının materialları tam keyfiyyətli görülüb. Yeri betondur, bax onu nəzərinizə çatdırım. Gördüyünüz kimi yer betondur, qalın beton vurulubdur. Kim istəsə üzərindən belə bir pol taxtası və yaxud laminat atdıra bilər. Yəni istəyə bağlıdır. Evimizin otağının genişli olmağı və yataq otağının iri olmağı çox şeyləri dəyişir. Və evimizin, onu da bildirirəm ki, qiyməti münasibdir. Binə mərkəz kimi yerdə belə bir ev çətin tapılar. Çünki obyekt də alıb bu evi etmək olar gələcəyinə və yaxud da ki, bu evi alıb kiraya vermək olar. Hal-hazırda başlanğıc qiymətlər Binə qəsəbəsi bu ərazidə belə bir evlərin kirası 350-400 arasında dəyişilir, dəyərli izləyicilər, dəyərli dostlarım. Evin də qiyməti 37 minə çox münasib bir qiymətdir. Real alıcılara qiymətində yerində endirim də mümkündür. Amma behi cibinizə qoyun, reallıqla gəlin, xeyirləşin. Allah alana da, satana da xeyir versin, dəyərli izləyicilərimiz. Yenidən təkrar edirəm, evin qiyməti 45 mindən 37 minə düşülübdür. Və içində də müəyyən əşyalar, ev sahibinin saxladığı əşyalar evin içində qalacaq. Aysu xanımın, təkrar edirəm, əlaqə nömrəsi 055 570 96 40. Mənim əlaqə nömrəm 051 558 08 28. Allah hər kəsin xeyrini versin. Amin.